Her vaktiniz hayır, gündem Qarabağ verilişini dinleyirsiniz. Bizi eləcə də izləyə bilərsiniz. Sosial şəbəkələrdən CBC FM Azərbaycan yazmaqla istər Facebookdan, eləcə də YouTube'dan. Bugün Qarabağ Muğam Məktəbinin yetirmələri haqqında danışacaq. Ümumiyyətlə, Qarabağ Muğamının təbliğatı haqqında danışacaq. Təbii ki, Azərbaycan Respublikası Milli Konservatoriyasının baş müəllimi, Azərbaycan Respublikasının əməkdar müəllimi, dəyərli xanəndəmiz Qəzənfər Abbasov bugün qonağımızdır. Dəyərli professorumuz, hər vaxtınız xeyir, hoş gəlmisiniz. Sağ olun, təşəkkür edirəm. Ümumiyyətlə, Azərbaycan muğamı deyəndə Qarabağ xüsusi rol oynayır. Qarabağ xüsusi statusu var da. Qarabağ muğam deyiləndə birinci növbədə Qarabağdan gələn səslər üzə çıxır, önə çıxır. Və bunu da deməklə mən bir daha efir vasitəsilə hər kəsi salamlayıram. Hər vaxtınız xeyir olsun. Çox təşəkkür edirəm ki, dəvət eləmişsiniz bizi. Ümumiyyətlə, əgər ta qədimə köklənsək, ta qədim deyəndə artıq bu yaxın zamanlara, ümumiyyətlə, Cabbar Qaryardov vardı və digərləri vardı. Amma hazırda yaşayan, Allah uzun ömür versin, bizim dəyərli sənətkarımız Arif Mənim Babayev var. Və təbii ki, Qarabağ muğamının, ümumiyyətlə, Azərbaycan muğamının da belə deyək bölməyi, amma Qarabağ bölgəsinə aid olan hissəsinin təbliğatını çox güclə aparırdı və demək olar ki, onun yüzlərlə yetirməsi var bu deyək. Bəli, bəli. Bəli. Yəni Arif müəllim deyəndə və Qarabağ deyəndə, muğam deyəndə bu üçünü bir yerdə sintez edəndə nə deyə bilərsiniz? Qarabağ xanəndələrin ifa etdiyi muğamlar həmişə klassik ənənəyə sökənir. O keçmişi biz gələcəyə daşıyanlarıq. Bütün Qarabağ xanəndələri, bütün Azərbaycan xanəndələri ümumilikdə. Amma bu baxımdan Qarabağ xanəndələrinin daha çox üstünlük təşkil elədiyini görürük ki, xələl gətirmədən, yəni klassik ənənəyə sadiq qalaraq, onlara xələl gətirmədən gələcəyə daşıyıb aparanlardır. Və bunların da başında birinci növbədə bu günləri, bilmirəm ki, bunu hansı bir fəlsəfi sözlə əvəz eləmək olarsa, ona da əvəz eləyə deyək. Yəni, bu mübaliğəsizdir, Arif Babayevdir. Yəni, ən böyük mühafizəkardır. Mühafizəkar. Özdə dəhşət mühafizəkar. Hələ bugünə qədər Arif Babayevin boğazından bir dənə səhv səs çıxmayıb. Səhv səs nəyə deyirsiniz? Niyə? Yəni, ki, bayağı bir şey oxusun. Bayağı nəsə oxusun. Arif Babayev oxumuyor, axı. Azərbaycan musiqisinə, muğamına heç bir vaxt xəllər gətirməyib. O muğamı sanki Quran-ı Kərimə baxdığımız kimi baxıb, əstəğfurullah. Qurana çörək kimi baxıb. Müqəddəs bir şey. Müqəddəs bir neymət kimi baxıb, müqəddəs varlıq kimi baxıb. Milli sərvətimiz olduğunu bu dərk eləyir, bilir və ona görə də bu səviyyədə ona yanaşması olubdur. Bax, görsünüz nə qədər tələbələri var. Mən özüm 93-cü ildən 97-ci ilə qədər Musiqi Akademiyasında Arif müəllimin tələbəsi olmuşam. Nə öyrədirdi sizə, nə deyirdi? Bütün muğamlarımızı. Nə deyirdi, yəni müəllim olaraq, bir dost olaraq? Müəllim olaraq, həm də dostluyduq, düzdür. Mən asosionalı qutarıb gəlmişdim, yəni mən Nərman Əliyevin də tələbəsi olmuşdum, Resulqa Nəməkdər müəllimi. Hə, o Nərman müəllimi çox bəyənirdi və onun tələbələrini də, həmişə ki, onun yanına gələnləri hökmən öz sinifinə götürürdü. Çox istəyirdi ki, yəni onun tələbələri düz oxuyur. Yəni Nərman müəllim Seyid məktəbinin davamçısı idi. Bu nöqtəyi nəzərdən. Bu nöqtəyi nəzərdən ki, yəni Nərman heç vaxt səhv dərs keçə bilməz. Onu da Arif müəllimin elə istəyi idi. Və mən də onun sinifinə düşdüm və onun istədiyi bu idi ki, Azərbaycan musiqisinin muğamını qorumaq siz tələbələrin, tələbələrimin deyirdi, borcudur. Yəni mən necə qoruyuram, siz elə qoruyun. Mən səhv oxumuram ki, yox. Deyirdi ki, Azərbaycan muğamını xələl gətirmək olmaz. Deyirdi, bu elə bir şeydir ki, yəni insan oxuyan da olsaq, eləsək də, hələ biz o qədər onun dərinliyinə gedib çıxa bilmirik də, bəlkə elmimiz çatmır. Mən bir dənə tələbələrə deyirəm, deyirəm ki, biz bunu gətirdik, sizə belə verdi, Arif müəllim də belə deyirdi. Deyir, bizə bunu belə veriblər, mən də onu belə sənə verirəm, sən də elə par ver gələcəyə. İndi izah eləyirəm, mən özüm tələbələrimə izah eləyirəm bu günləri, konservatoriyada, kollecdə, Asepsiyonalı Adana Musiqi Məktəbində. Deyirəm ki, bax, biz bunu bizə belə verilir də, bu gətir, bu bizim daxili hissəyəcanımızdır. Bu bizdən asılı olmayaraq belə oxuyuruq bunu.
bayağılaşdırmadan oxuyuruq. Klassik ənənəyə söykənərək onun üzərində biz bu musiqi səltənətini qurub sizə veririk. Düzdür? Bəli. Deyirəm, siz də bunu gələcək nəsələrə çatdırın. Ona görə çatdırın ki, bəlkə bizdən qat-qat elimli, savadlı insanlar gəldi xanəndə oldu. Onda bunun açılışını verə bilərlər. Bu muğamın açılışını onda verə bilərlər. Mən deyirəm, bu qədər aça bilərəm bunu ki, bu, mən buna bir qara tərif deyirəm muğama. Deyirəm ki, muğam xanəndələr tərəfindən ifa olunur və xanəndələrin, ümumiyyətlə, mən götürəm bütün insanların deyə bilməyəcəyi sözün, deyə bilməyəcəyi sözün muğam vasitəsilə, digər tərəfdən daxili intuisiya ilə ifa etmiş olduğu sözdür. Ümumiyyətlə, Qarabağ Muğam Məktəbi Azərbaycan Muğam camiyasının neçə faizini doldurur? Azərbaycan, Şimali Azərbaycan musiqisinin neçə faizini doldurur? Bəli. Bu, yani götürsək, ümumiyyətlə də, yəni neçə xanəndə var, tutalım ki, neçəsi Qarabağ zonasından? Yox, bunu demək çox çətindir, həqiqətən. Niyə? Amma böyük bir əksəriyyəti. Çox böyük əksəriyyətdir. Vaxtı ilə böyük əksəriyyət idi. Aha. Məsələn, 90%. Aha. 90% Qarabağlı idi. Amma indi bu, o biri zonalı. Qarabağ xanəndələri idi də, vaxtı ilə. Bunu heç kim dana bilməz ki. Bir elə muğam albumun içində kənar bir nəfərin lentiyası yoxdur axı. Olsa da bir iki nəfər, üç nəfər var. Bəşət Cabbardan qabaqda yazılanlar var. Mən bilən və Əl-Abbas Qədirovun babasının dəsən lentiyası olubdur 1903-cü ildə. Olubdur onun lentiyası. Daha doğrusu Val. Olubdur. Amma o mütləq əksəriyyət deyil, mütləq əksəriyyət Qarabağlılar olublar. Və hazırda da biz bəzən sosial şəbəkələrdə də görürük ki, bir Ağdamdan olan bir müəllim var öz tələbələri ilə, yadınızda məktəbdə oxuyurlar, edirlər. Yəni, cavan-cavan artıq bizim müəllimlərimiz var ki, siz ustadları özünə nümunə götürür, çox elə sizin tələbələrdir. Yəni, bu istiqamətdə artıq addım atırlar. Bizim gənclərimizin muğama olan sevgisi təbii ki, istər Arif müəllim olsun, istər Yaqub müəllim Məmmədov olsun, istər Mütəllim olsun. Yəni, onlara baxırlar, onların məktəbini keçmiş şəxslərdən öyrənirlər. Yaqub müəllim, yəni necə xatırlayırsınız Yaqub müəllimə? Yaqub müəllimə çox tədbirlərdə olmuşsunuz. Bəli, Arif müəllimlə, Yaqub müəllimlə mən çox-çox, həm Arif müəllimin tələbəsi olmuşam, Yaqub müəllimdə tələbəsi olmasam da, elə anadan olanla bu xanəndələrimizin hamısının neyi? Xan Şuniski, Cabbar, Seyid, Arif, Yaqub, Mütəllim, Mütəllimov, Allah ölənlərə rəhmət eləsən, Arif müəllim, Allah can sağlığı versin. Biz onları Qədir Rüstəmov, Səxavət Məmmədov, biz bunu Əbülfət Əliyə, biz bunları dinləyə-dinləyə, bunların laylası ilə böyümüşük. Və o sayaqda olmalıyıq, bugündən sonra deyil olmalıyıq. Onların o verdiyi o musiqi tərbiyəsi ilə tərbiyələnib gələcəyə doğru gedirik. Və bu cərgədə bu tərbiyə aldığımız bu sənətkarlar, Qarabağ xanəndələri, söhbət ancaq Qarabağ xanəndələrindən gedirik, başqa xanəndələrdən getmir. Yəni, başqa bölgələrin xanəndələrindən də bir, yəqin ki, verilişlər olanda dəvət edəcəyik, danışacaq. Yaqub Məmmədov Azərbaycan muğam sənətinin onurğa sütunuydu. Onurğa sütunu. Yəni, Seyid Cabbar xan, Məşəd Məmməd Fərzəliyev və s. xanəndələr, o klassik irsdən sonra bizə bu günləri muğam sənətinin bir sütunu olan Yaqub Məmmədov gəlib çatıb. O bir sütunuydu. Yüzlərlə xanəndə, yüzlərlə tələbə çalışır ki, Yaqub Məmmədovun elədiyi nəfəsi eləsin və o şirinliyi alsın. Üstünlüyü nə idi? Yəni, o şirinliyi necə edirdi? O səsdə idi. O üstünlük səslə idi və bir də onun o ki, o səsinin yaratdığı ki, dalğa var idi. O çox qeyri-adi idi. Hamımız oxuyuruq, hamımızda var o səslə şirinliyi. O şirinliyi və s. bunlar hamısı var.
Ama o kadar değil. Ümumiyyətlə, indi hazırda oxuyanlarda, ifa eləyənlərdə həmişə daha öncə oxuyanlarla özünü müqayisə etmək istəmir. Deyir ki, yox, mən müəllimimdir, yox. Yo, o, ona görə də, məsələn, mən deyirəm ki, cırlaşma, cılızlaşma gedir. Cırlaşma. Cırlaşma gedir. O, ona söykənib, mütaliə eləsə Yaqub Məmmədov, Arif Babayevi, mütəllimi, Zülfünü, Xanı, Cabbarı, Seydi, onları mütaliə edib, Qədiri, onları öyrənə-öyrənə, öyrənib, öz ifalarına tətbiq edib o şirinlikləri, əgər özündə yarada bilsə, o da Yaqub Məmmədov olacaq, Arif Babayev olacaq, mütəllim, mütəllimov olacaq, xan olacaq. Siz onlardan dərs almışsınız, çoxunun ətrafında olmuşsunuz, nə öyrənmişsiniz? Bir ifa olaraq, yəni deyirdi ki, tutalım ki, qəzəfəməm, bu boğazı eləsən bu mahnıda daha yaxşı olar. Bəli, bəli. Ən çox hansı tapşırıq verirdi sizə? Məsələn, mən Yaqub Məmmədovun toylarda çox olmuşam da, deyirdi ki, əbala, özdə belə yansırıydı, əbala o nəfəsləri orada elə çox eləmək, onu bir iki ağız elədim, bəsdir, məsələn, belə deyirdi. Mən mübərrəqən oxuyanda çox oxuyurdum, bir beş ağız, dörd, iki beyt, hər birisi bir misradan da, iki beyt, qəzəl, sonra da nəfəslər eləyirdim, beş, altı nəfəs eləyirdim belə, onda mən biraz tənbih eləyirdim ki, hə, orada bir iki ağız elədin, bəsdir, səsini deyirdi, çox yorma məsələ. Yəni, belə şeylər vardı. Özdə onun nəfəsindən nəsə örgənməmək də mümkün deyil. Nətər birdən ey eləyirdisə, zal dolurdu, mağar dolurdu səslə. Adam heyrətə gəlirdi. Hər kim məhəbbət əhlini salmış əziyyətə, yox özgə qarxışım ona, düşdüm məhəbbətə. Nə məndən bir kənara qaçır, nə yaxın gəlir, kim öyrətdi bu qəmzəvi nazı ola fətə. Təşəkkür edirəm sizə, Qəzəfər müəllim. Təbii ki, biz saatlarla danışa bilərik, amma bizə ayrılan vaxt təəssüf ki, sona çatır. Çox təəssüf, çox təəssüf ki, biz mütəllim haqqında doyunca danışa bilmədik. Mütəllim müəllim haqqında və digər Qədir Üstəmov haqqında da biz növbəti buraxılışda söz verirəm ki, danışacaq. Təşəkkür edirəm sizə, gəldiniz, bizi aydınlatdınız. Həqiqətən də biz çox şey sizdən öyrəndik. Çox sağ olun. Təşəkkür edirəm ki, dəvət eləmişsiniz. Hər zaman mən sizin çağırışınıza hazıram. Nə vaxt dəvət eləsəniz, Azərbaycan Milli Musiqisi naminə hər yerə getməyə hazırıq. Var ol, təşəkkür edirəm. Bizim isə gündəm Qarabağ verilişi bununla da təəssüf ki, yekunlaşır. Siz isə CBC FM-i dinləməkdə, necə də bizi sosial şəbəkələrdə CBC FM Azərbaycan yazmaqla izləməkdə davam edin. Sağ olun, salamat qalın.